Gürcüstandakı səfirliklərinin nümayəndələri, siyasətçilər, tarixçilər, professorlar, eləcə də Azərbaycan, Gürcüstan və Türkiyədə fəaliyyət göstərən QHT rəhbərləri və nümayəndələri iştirak ediblər. Çıxış edənlər əsrlər boyu davam edən Azərbaycan və Gürcüstan dövlətləri arasındakı dostluq münasibətlərinin inkişafına ictimai təşkilatların da böyük töhfələr verdiyini bildiriblər. Konfrans iştirakçıları Azərbaycan və Gürcüstan dövlətləri arasındakı münasibətləri pozmağa çalışan üçüncü qrup qüvvələrin olduğunu da deyərək, onlarla mübarizədə qeyri-hökumət təşkilatlarının da üzərinə böyük məsuliyyət düşdüyünü vurğulayıblar. Ekologiya və